Assalamu alaikum. Ne desin? Üst bu bir sikirim. Katılmak istersen. Yaxşı. Assalamu alaikum. Ne desin? Üst bu bir sikirim. Katılmak istersen. Telefon neçə faizdir? Sadakası. 51 saniye ərzində. Mən sən maçdan deyib çox çox qab gəlirsən. Sana 20 manat pul verirəm. Başdan da. A few moments later. Vaxt var az qalmışdı. Çox sağ ol. Sənin pulun. Sağ ol.